Özümə yemək hazırlamağa həvəsim yoxdur. Qalmışdı ki, sən olasan. Gəlmirəm də. Nə deyirlər? Bura bax, bunun mənə heç bir aidiyyəti yoxdur. Həm də mən o adamı çox yaxşı tanıyıram. Bax, indi bu otaqdadır. Əli qolu bağlı. Nədir? Qorxdun? Zarafat edirəm. Bura bax. Sən indi oradasan? Hə. Yaxşı, sən onda orada məni gözdə gəlirəm ona. Yaxşı. Oldu. Thank you.
Sənə görə məndən şübhələnirlər. Görürsən. Nədir? Sən gəl! Vaqifi niyə anlattın, hə? Niyə anlattın? 25 illik dostluğu niyə anlattın, hə? Sənə nə eləməmişdi? Sənə aclıqdan, lütdüydən çıxardıb adam eləmişdi, niyə? Niyə anlattın onu, hə? Bəlkə onun elə deyilərdini unutmusan? Amma mən unutmamışam. Mən Rüstəmə heç nəyi unutmamışam. Bunu da bilmərəm. Niyə? Nə bəraət qazandıracaqsan özüvə? Nə haqq qazandıracaqsan özüvə? Nə?
pul gizlədirdi səndən. Səndən, han pul gizlədirdi səndən. Sənin pulun idi bəyən o. Öz pul idi, öz şirkəti idi, özü bilərdi neyin yardı. Sənin pulun idi bəyən. Sən adamsan sən. Sən öldürdün ey. Öldürdün sən. Sən doğma qardaşımı öldürdün. Sənin xəbərin var, sən qardaşımı öldürdün. Bəlkə sənin üçün bu bir mahiyyə kəsb eləmir, amma sən qardaşımı öldürdün. Elə bil bütün dünyada başıma qadın qəhədiydi. Sən qardaşımın arvadına damaz saldın sən! Sən qardaşımın arvadını sevdin. Sən bilirsən sevgi nədir. Sən bilirsən sevgi nədir. Sevgi sən qanmırsan sevgi nədir. Sevgi elə belə şey deyil. Sevgi bir tərəfli olmur. Sevgi iki tərəfli olur. Sən qanmırsan sevgi nədir. Sən bilmirsən sevgi nədir. Sənin elədiyin sevgi deyordu. Sənin elədiyin oğraşdıq idi. Oğraşdıq! Sən bu... Sən qanmırsan. Mən anlamıram. Nətən olub mən səni öldürməmişəm. Sən boğulmaq lazımdır. Oğraşsam! Bilin. Necə olub mən səni öldürməmişəm? Yox. Sən ölməlisən. Sən ölməyə layiqsən. Sən... Diyan. Gözlə. Bir dəqiqə. Əgər indi mən sənə möhlət versəm, sən hayallarıma düşüb yalvararsan, ağlayarsan, bağırarsan, anqırarsan ki, bağışla məni! Sənin! Sənin cəhənnəmdə də yer yoxdur. Sən bilirsən bunu. Cəhənnəmdə də sənə yer yoxdur.